Quba rayonuna yağan leysan yağışları çaylarda daşqına səbəb olub. Nəticədə Rustov kəndində evləri, həyat yanı sahələri su basıb, sakinlər çətin vəziyyətdə qalıb. Qubanın dağlarına güclü leysan yağıb və Cağacuq çayı daşaraq məcrasından çıxıb bir neçə evi su basıb. Onu da qeyd edim ki, belə hadisə bir neçə evdə var və sakinlər öz həyatlarını belə qaydada təmizləyirlər. Vallahi mən də nəvəmi imtihana aparmışdım Qubaya. Təzə gəldim evə, saat 3-4 radələri idi. Oturmuşduq evdə, bir də gözlük qapımızı açdı bir oğlan, dedi ki, aydın, aydın, hardız, dedi, burada. Dedi, sel gəlirdir, maşınımız çıxar. Gəlim, mən tez açdım qapını, elə bildim ki, bir dəstə dəvə gəlir yuxarıdan. Aydın, maşını çıxartdı, maşını çıxartdı, bir də götür çatdı ya bura. Açdı bu demir qapını, lay balay, keçdi də birdən-birə balayma. Uşaqları nə gücünə, xırma pəncərədən çıxartdım, yolladım babası gilə. Bax, bu vəziyyətə düşmüşük, şey nə balıma, bağım, bostanım, toyuq, cücəm. Bir dənə dəyəli gələn deyil. Budur, bax, evim, bax, axt evlərimdə, bax, oradan istəyirsən çəkdə, bax, o qapıya da girib, oraya bax, balayma. Bax, az qalıb ki, pəncərlərdən keçdi, axır iki mərtəbəli. Birinci dəfədir belə bir hava var. Birinci dəfədir, mən burada olmamışam, sonradan gəlmişəm. 61-ci ildə quyanmış ki, hələ bax, oradan gidib su, o arayla. Hə, daha mən belə yağış, belə şey görməmişəm. Töyləni basıb, heyvanlarda xəbərimiz yoxdur. Sel basıb, bir minən qaz gəlib, inək gəlib, onlarda xəbərim yoxdur. Ot almışam, 4 manatdan, onlar basıb, bütün sel, su, töyləni də basıb. Hə, cücələrdən xəbərim yoxdur, heyvanlarda xəbərim yoxdur. Sel apardı, aparmadı. Hələ onlarda xəbərim yoxdur. Heç kim gəlmir ki, kim ölüb gəlmir. Heç kim. Heç kim demir ki, ölmüşsüz, qalmışsınız sizdən bir çağırırlar da gəlmirlər. Çağırırlar da gəlmirlər. Heç demirlər ki, ölmüşsüz, qalmışsınız. Neçə dəfə dedim ki, bu yolda bir dənə şey qoyun, belə nəsə də su boyuna vurur. Dedi ki, heç nə olmaz, heç nə olmaz. Bax, indi mən otu almışam 4 manatdan komaya basıb, töyləni basıb. Oradan da axı bitki yer elmi, heyvanlarda xəbərimiz yoxdur, hansını çox. Belə hal sizdə yoxsa? Yox, yox, yox. Birinci dəfədir bizi belə su gəlib. Xanagah kəndində isə avtomobil yolunu sel yuyub, bir neçə yaşayış məntəqəsi ilə əlaqə kəsilib. Saat 4-5 radələrində, tutum, ha. Saat 4-5 radələrində qəflətən sel gəldi. Ha, biz selin qarşısını ala bilmədik, aciz qaldıq. Uşaqları güclərsə, toyuq cənə apardı. Mal qaraya da təsir göstərdi, ha, sonra barıları evlərə su doldu. Ha, bütün bostanları, bağ bostanı yub apardı, 2000 manatlıq su xəttimi sıradan çıxardı. 2000 manatlıq. Yəni, neçə yaşınız var sizin? Mənim 70 yaşım var. Yəni, bu hal baş verirmi? Bu hal baş verib, ancaq bu dərəcədə olmuyor. Yəni, ilk dəfədə belə görürüm. Yəni, ilk dəfədir belə mənə maddi ziyan, 5000 manata yaxın mənə maddi ziyan verir. Deyib indi. Məkiniz yandı, nələr? Bax, su sistemi sıradan çıxarıb, bax, bostamı bir 50-60 dənə toyuq cənə aparıb. Nə ki, ziyan deyib, bir dənə malqarını, çoxsun malqarını aparıb. Yəni ki, aşağıda evi basıb, su, körpümüzü aparıb buradan, yəni aşağı tərəfi dın körpünü güyüb aparıb. Hə. Yuxarılarda da ki, yəni, belə ki, bir də hadisə su şeydir də. Əsasən ziyan deyib, bu keçid körpüyə, Xanagah kəndini keçən körpüyə ətrafını sel su basmışdır. Bir də əsasən yuxarı Xanagah kəndlərini, körpüləri dağıtmış, sel aparmışdır. Və əsasən baş yolu, asfalt örtü 100 metrə kimi yoxdur, sel dağıtmışdır. İri gövdəli ağırlar gətirmiş və daş, böyük daşlar gətirib. Ki, tamamilə yuxarı Xanagah, Girdah, Zıxır, Dəlqay kəndlərinə yolun gedişi bağlanmışdır. Rayon ilə əlaqə kəsilmişdir? Bəli, rayon ilə əlaqə kəsilmişdir. Nə tədbir görülür tədbirlərlə bağlı? Hal-hazırda indi fevqəladə hallarla danışılıb, yəni gəlib baxış keçiriblər bir hissəsi. İndi ağır texnika gözləyirik ki, texnika gəlsin, köməkli göstərsin. Bəs təsərrüfatlarda nə hansı ziyanlar? Bəli, təsərrüfatlarda cəmaatın həyət yanı sahələrini yuyub, bağ bostanlarını yuyub aparıb. Evlərə girib. Təxminən neçə kənd ziyandır?
Təxmin edeyim də, əsasən 2-3 kəndə. 3 kəndə ziyan dəymiş. Hal-hazırda kran da gəldi ora. Bəli, o əvəmin kran da ora gedir. Rustov kənd ərazisində nə başlayır? Rustov kənd ərazisində burada fərdi yaşayış evi. Fərdi yaşayış evinin evet, Şahvələd müəllimin evini. Bir neçə evə? Bir ondan əlavə də bir neçə evə, 3 evə. Yağış suladı olmuşdur. Deməli ümumiyyətlə ayın 10-undan başlayan yağıntılar nəticəsində demək olar ki, bizim tabeliyimizdə olan idarənin tabeliyində olan kəndlərin çox hissəsində yağın yağışlar nəticəsində böyük fəsadlar yaranmışdı. Amma bu neçə günlər ərzində, yəni o fəsadların demək olar ki, bir 70-80% aradan qaldırılmışdı. Bu gün də yenə. Bəli. Bu gün də yenə eyni təkrarlandı. Bu biraz da güclü formada oldu. Deməli o çəkilən alternativ yollar və düzəldilən yollar demək olar ki, yox, tam yuda pardı sel suları və daş, çınqıl, qum yəni ki, gətirib yollara indi çəkilişlərlə də sizə təqdim edəcəm. Yəni bu formada. İş gedir qalar. Hal-hazırda bəli, şəxsən özüm də oradan gəlirəm. Texnika yoldadır. Bütün yəni ki, hara bağlı olan yollar ki var, kənd yolları. Onların təmizlənməsindən məşğuldurlar. Hansı ərazilər? Tam bağlı ərazi yoxdur. Nəqliyyat vasitələrinin gediş-gəlişi həm əllə, həm texnika, həm canlı qüvvələ, həm də texnikanla açılıb. Amma problemlər var, onlar da aralıqdan qaldırılacaq. Qeyd edək ki, rayonda yağıntılı hava şəraiti davam edir. Emin Kərimov, Cəbir Məmməd, Səs TV, Quba.